Mühterem Prezident, Cenab-ı Ali Başkomandan, sizin emrinize esasen Qubadlı şehri işğaldan azad olunmuştur. Hal-hazırda Qubadlı şehrinde Azerbaycan Respublikasının dövlət bayrağı dalgalanır. Yaşasın Azerbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şehri. Qubadlı Azerbaycandır! Məruzə etdi. Qubadlı rayonu 1933-cü ildə yaradılmışdır. 1963-cü ildə ləğv edilərək ərazisi Zəngilan rayonu ilə birləşdirilmiş, 1964-cü ildə yenidən müstəqil rayon olmuşdur. 800 kvadrat kilometr ərazisi olan Budaq rayonunun mərkəzi Qubadlı şəhəridir. Şəhər Bərkücət çayının hər iki sahilində yerləşir. Rayon 31 avqust 1993-cü ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğalındadır. Nəticədə minlərlə rayon sakini evlərindən dəqin düşmüş, onlarla tarixi dini abidələrə hizmət olunmuşdur. İşğaldan əvvəl rayon əhalisi 94 kənd və bir şəhərdə məskunlaşmışdır. Rayonun əhalisi əsasən kənd təsərrüfatı və heyvandarlıqla məşğul olmuşdur. Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuz tərəfindən 2020-ci 25 oktyabrında Qubadlı rayonu işğaldan azad edildi. Rayonun işğaldan azad edilməsi nəticəsində oradakı tarixi memarlıq abidələrimiz də erməni tərəfindən qurtulur. Prezident İlham Əliyevin göstərişi ilə Heydər Əliyev fondu tərəfində digər tarixi mədəni dini abidələrimiz kimi Qubadlı rayonunun ərazisində də olan tarixi dini abidələrimiz də bərpa olunacaq.